Ramazan ayı boyunca gündəlik dualar, imsak və iftar vaxtları haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. 3 aprel Ramazan ayının 24-cü günüdür. Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən, Bakıda imsak vaxtı saat 04:53-də, iftar isə 19:22-dədir. Ramazan ayının 24-cü gününün duası. İlahi Bu gün səni razı salan əməlləri səndən istəyirəm. Səni qəzəbləndirən əməllərdən sənə sığınıram. Sənə tabe olmaq və sənə qarşı isyan etməmək üçün yardım istəyirəm. Ey xahiş edənlərə bəxşiş verən Allah. Allah orucunuzu qəbul etsin.